Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda bir ailədən çıxan bir neçə məşhur simaya son dönəmlər çox rast gəlinir. Günün xəbərləri titul Aza istinadən xəbər verir ki, məşhur yumor aktyoru Məcid Hüseynovun bacısı da özü qədər tanınmış simadır. Məcidin ailə üzvü olan həmin şəxs gənc olmasına baxmayaraq kifayət qədər tanınan xananda Turanə Hüseynovadır.